Ermənistan silahlı qüvvələri bölmələrinin şərti dövlət sərhəddində törətdiyi təxribat nəticəsində Azərbaycan ordusunun şəhid olan hərbiçisi Orxan Novruzəlizadə dəfn olunub. Onun cənazəsi bu dəqiqələrdə Vurğun qəsəbəsində yerləşən qəbirstanlıqda anasının məzarı yanında torpağa tapşırılıb. Qeyd edək ki, şəhidin anası ötən il rayon ərazisində dəmir yolu xəttini qarşı tərəfə keçməyə istəyən zaman qatarın vurması nəticəsində dünyasını dəyişib.